Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Keçid edək xəbərlərimizə. Daha gözəl görünmək üçün ölməyə dəyərmi? Mədə balonu qoyduran bir şəxs həyatını itirib, nəyə görə bunun kimi estetik və yaxud da sadəcə arıqlamaq üçün gərəkli olan əməliyyatlardan insanlar həyatını itirir. Həkimlərin yanlışı nədədir? Bu sualların cavabını Baku City Hospitalın ümumi cərrahı uzman doktor Xəyal Aslanov cavablayıb. Türkiyə manşetlərinin gündəmi mədə balonunun qoyulması səbəbilə 22 yaşlı gənc əməliyyat zamanı dünyasını dəyişib. Gənc oğlan artıq çəkisindən xilas olmaq üçün Mersində özəl xəstəxanaların birində mədə balonu əməliyyatı zamanı ölüb. Gəncin atası həkimlərin kobud səhlənkarlığı nəticəsində oğlunun həyatını itirdiyini, əməliyyatın anesteziyoloq olmadan başladığını və əməliyyat otağında oksigen borusu belə olmadığını iddia edib. Türkiyə Səhiyyə Nazirliyi isə endoskopiya cihazının xarab olduğunu təyin edib. Bəs bu əməliyyat nə dərəcədə təhlükəsizdir? Arıqlamaq üçün bu riski gözə almaq doğrudurmu? Suallarımızı Baku City Hospitalın uzman ümumi cərrah doktor Xəyal Aslanov cavablayır. Mədə balonunun çeşidləri var. Endoskopik yolla qoyulan mədə balonu var. Udula bilən bir mədə balonu var. Daha çox problemləri biz udula bilən mədə balonunda görə bildik. Udula bilən mədə balonu xəstələrimiz, pasiyentlərimiz üçün daha asan, texnik olaraq daha asan bir prosedur olmasına rağmen yarada biləcəyi sıxıntılar var. Çünki kör bir işləmdir. Hər hangi bir endoskopiya ilə mədə müayinəsi, qida borusu müayinəsi olmadan icra edilir və yanlışlıqla o mədə balonunun mədədə deyil, qida borusunda, mədə ilə qida borusunun birləşim yerində spontan açılmasına bağlı, şişirdilməsinə bağlı yemək borusunun yaralama riski var və bu yaralama nəticəsində ciddi qanaxmalar, yemək borusunun deşilməsi, parçalanması kimi problemlərlə qarşılaşa bilərik. Bundan başqa mədə balonlarında öz-özünə sönməsinə bağlı bağırsaq tıxanıqlığı kimi əməliyyat gərəkdirən ciddi problemlər yaradan və nəticə olaraq ölüm riski daşıyan bir prosedur ola bilər. Sonda isə ümumi cərrah doktor Xəyal Aslanov mədə balonunun qoyulması əməliyyatından qabaq endoskopik müayinədən keçməyin çox vacib olduğunu vurğulayıb. Artıq çəkidən qurtulmaq üçün hansı üsulun sizə daha doğru olduğunu öyrənmək üçün Xəyal həkimlə əlaqə saxlayın. 050 574 54 94 Qonşu virusa son bir həftədə 2000 nəfər koronavirusa yoluxub, 17 nəfər həyatını itirib. Necə düşünürsünüz? Bizim də artıq narahat olmaq vaxtımızdır mı? Rusiyada bir həftə ərzində koronavirusa yoluxma halları 33,3% artıb. 19-25 avqust tarixlərində koronavirus infeksiyasına yoluxma səbəbilə ümumilikdə 1943 nəfər xəstəxanaya yerləşdirilib. Yoluxanlardan 17 nəfər ölüb. Eyni zamanda 12.981 nəfər sağalıb ki, bu da əvvəlki həftə ilə müqayisədə 22,9% çoxdur. Hazırda infeksion şöbələrdə 2000 koronavirus xəstəsi var. Səhiyyə Nazirliyi ölkədə aktiv olan flirt variantının digər növləri kimi təhlükə yaratmadığını deyib. Artımın səbəbi isə insanların tətildən, xarici ölkələr və əyalətlərdən şəhərə axını ilə əlaqələndirilir. Əgər xatirinizdədirsə, Amerikada ağcaqanadlara görə karantin elan olunduğu ilə bağlı xəbər vermişdi, amma bu karantin könüllüydü və axşam saatlarda insanlardan evdən çıxmamaq üçün, evlərində olmaq üçün xahiş olunmuşdu dövlət tərəfindən. Lakin təəssüflər olsun ki, görünür bu tədbirlər nəticə vermədi, çünki ağcaqanadların yaydığı at ensefaliti virusundan bir nəfər həyatını itirib. Nadir hallarda rast gəlinən və ağcaqanadlar tərəfindən ötürülən şərqi at ensefaliti virusu səbəbindən bir nəfər ölüb. New Hampshire Səhiyyə və İnsan Xidmətləri Departamenti bildirib ki, bu virusun səbəb olduğu insan infeksiyası sonuncu dəfə 2014-cü ildə qeydə alınıb. 3 nəfərdə bu infeksiya aşkarlanıb, onlardan ikisi ölümlə nəticələnib. Rəsmilər hesab edir ki, bu təhlükə iqlim dəyişikliyi səbəbindən olur. Ağcaqanad dişiləməsindən qorunmaq üçün səhiyyə işçiləri həşərat qovucu vasitələrdən istifadə etməyi, açıq havada qoruyucu paltar geyinməyi tövsiyə edir. Xatırladaq ki, Massachusetts ştatında da 80 yaşında kişinin şərqi at ensefaliti virusu daşıdığı aşkarlanıb və Amerika Birləşmiş Ştatında yayılan bu ölümcül xəstəliyə görə karantin tətbiq edilib. Ümumi
Dünya Səhiyyə Təşkilatı investisiya raundu keçirdir. Sizə məlumat vermişdik ki, Mpox, yəni meymun çiçəyi ilə bağlı 135 milyon dollara ehtiyac olduğunu açıqlamışdılar və Afrikanın 14 ölkəsi həmrəy olub müəyyən məbləğ ödəməyə hazırdır. Ümumdünya Səhiyyə Təşkilatına dəstək üçün görünməmiş birlik nümayişində 14 Afrika ölkəsi və bir çox tərəfdaş dayanıqlı maliyyənin təmin edilməsinə yönəlmiş Ümumdünya Səhiyyə Təşkilatının investisiya raunduna 45 milyon ABŞ dollarından çox vəsait vəd edib. Qitənin dövlət və hökumət başçıları qlobal sağlamlığa sərmayə qoymağın və güclü Ümumdünya Səhiyyə Təşkilatının təmin edilməsinin vacibliyini vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus Afrika regionunda üz dövlətlərimizə növbəti 4 il ərzində lazım olan resursları səfərbər etmək üçün investisiya raundunu fəal dəstəklədikləri üçün təşəkkür edirəm deyib. Ölkələr və tərəfdaşlar Ümumdünya Səhiyyə Təşkilatını davamlı şəkildə maliyyələşdirməyə, hamının sağlamlığını və rifahını təmin etmək və qorumaq üçün bir araya gəlib. Ümumdünya Səhiyyə Təşkilatının investisiya raundu gələn aylara dək davam edəcək və bütün dünyanın əsas yayınə sistemini əhatə edəcək. Müharibə uşaqlarını peyvəndləyəcəklər, söhbət Qəzzadan gedir. Detallara baxaq. Beynəlxalq humanitar təşkilatlar avqustun 31-də poliomielit peyvəndinin birinci mərhələsinə başlayacaq. Bu barədə Fələstin Qızıl Aypara Cəmiyyəti məlumat yayıb. Məlumata görə bu müddət ərzində 640 min uşaq peyvənd olunacaq. Bir sıra beynəlxalq və yerli təşkilatlarla birgə həyata keçirilən peyvənd kampaniyası 2024-cü il avqustun 31-də başlayacaq və 7 gün davam edəcək. Peyvəndləmə Qəzza zolağında 640 minə yaxın uşağı, eləcə də Xan Yunis və Hərəfaxda 200 min uşağı həyata edəcək deyə məlumatda bildirilib. Cəmiyyət artıq Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondundan peyvəndləri saxlamaq üçün 4 xüsusi soyuducu alıb. Fələstin Qızıl Aypara Cəmiyyətinin ambarları Xan Yunis və Rəfahda preparatın əsas saxlama məntəqələri olacaq. Qeyd edək ki, avqustun 16-sında Fələstin Səhiyyə Nazirliyi Qəzza zolağının mərkəzində 10 aylıq körpədə ilk təsdiqlənmiş poliomielit halının qeydə alındığını açıqlayıb. Bundan bir neçə saat əvvəl Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu ilə birgə bəyanatda Qəzzada avqustun sonu və sentyabr aylarının poliomielit əleyhinə 2 fazalı peyvənd kampaniyası barədə elan etmişdilər. Birləşmiş Millətlər Təşkilatının baş katibinin rəsmi nümayəndəsi Stefan Yujarik avqustun 27-sində bildirib ki, Birləşmiş Millətlər Təşkilatı Qəzza zolağında peyvəndləmənin aparılacağı 11 tibb mərkəzində hazırlıqlara başlayıb. Onun hesablamalarına görə 10 yaşa qədər 640 mindən çox uşaq peyvənd ediləcək. Təbib bugün rəsmi məlumat yayıb ki, ağciyər xəstəlikləri mərkəzi yaradılır. Baxaq görək, harda və hansı xəstəxanaları birləşdirməklə. Tibbi ərazi bölmələri İdarə Etmə Birliyinin Müşahidə Şurasının qərarına əsasən Bakı Baş Səhiyyə Mərkəzinin strukturuna daxil olan 3 nömrəli vərəm əleyhinə dispanserinin əmlak bazasına əsasən Ağciyər Xəstəlikləri Mərkəzi publik hüquqi şəxs yaradılır. İndiyədək Bakı Baş Səhiyyə Mərkəzinin strukturuna daxil olan 1, 2, 3, 4, 5, 6 nömrəli vərəm əleyhinə dispanser, 1 və 2 nömrəli xüsusiləşdirilmiş vərəm xəstəxanası, 1 nömrəli uşaq vərəm xəstəxanası və Abşeron rayon mərkəzi xəstəxanası strukturuna daxil olan Saray modul tipli vərəm xəstəxanası Ağciyər Xəstəlikləri Mərkəzinin tərkibinə daxil ediləcək. Təbibin tabeliyindəki digər tibb müəssisələrinin strukturuna daxil olan fiziatrik kabinetlər və vərəm şöbələri də müvafiq olaraq Ağciyər Xəstəlikləri Mərkəzinin tabeliyində fəaliyyət göstərəcək. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytına da baş çəkməyi unutmayın. Orada çox maraqlı səhiyyə ilə bağlı məlumatlar var. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.